Sen dahilər dahisisən, ilahi bir şəxsiyyətsən. 20-ci əsrimizin tapıntısı, incisisən. Sənə hər cür gözəl adlar, yüksək zirvələr yaraşır. Səndən qaçan çox keçmədən şeytan odunda alışır. Adın gəzir şəhərləri, ölkələri oba-oba. Sən yenilməz bir varlıqsan, Heydər baba, Heydər baba. Səni vaxtında bəxş edib Allah Teala bu torpağa. Hər zaman zərbələr vurdun dayanmadan bədnamlara. Bütün həyat sınağından hər an üzü ağ keçmisən. Hər bir elmə çox mükəmməl həvəslə yiyələnmisən. Sənə qiymət verən insan heç olmasa bircə damla bu həyatı başa düşüb dərk eyləsin Heydər baba. Həm keçmişsən, həm bugünsən, həm də xoşbəxt gələcəksən. Tarixlərin yaddaşından silinməz Ali Həzrətsən. Nəinki Azərbaycana, hətta bütün yer üzünə işıq saçan bir mayaqsan. Yeni devir və həyatsan. Dözümünlə, iradənlə çatmısan sən bu cür ada. Baxışların kör eylər haqsızları Heydər baba. İndi səni qana-qana, bilə-bilə anmayanlar, lap körpəcə uşaq kimi varı, yoxu qanmayanlar, Allah'ını unudaraq pula, mala aldananlar, bir vaxt yuxudan ayılıb dərk etməyə başlayaraq, peşman olub deyəcəklər öz-özlərinə də olsa, səhv etmişik, bilməmişik, günahkarıq Heydər baba. Cahangirəm, yorulmaram sənə şeir söz qoşmaqdan. Nə də başqa məqsədim yox, gürlayıb sel tək coşmaqda. Mən həqiqət carçısıyam, qorxmuram sirlər açmaqdan. Gözə görünməz ilahi varlıqlar durub arxanda. Nəzərində saxlar səni hər dəqiqə Allah Teala. Xalqın sənə rəhmət dilər, ulu öndər Heydər baba.